Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Kəlbəcər istiqamətində mövqelərimiz atəşə tutulub. Bu barədə Azərbaycan Respublikası Müdafiə Nazirliyi məlumat yayıb. Məlumatda deyilir. Stat. Ermənistan Silahlı Qüvvələrinin bölmələri mayın 20-si axşam saatlarında dövlət sərhədinin Basarkeçər rayonunun aşağı Şorca yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən ordumuzun Kəlbəcər rayonunun Yellici yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atəşə tutub. Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Statın sonu. Həbsdə olan sabiq Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümovun səhhətində ciddi problem yaranıb. Sabiq nazir Dövlət Təhlükəsizlik Xidmətinin İstintaq Təcridxanasından Ədliyyə Nazirliyinin Penitensiyar Xidməti Müalicə Müəssisəsinə köçürülüb. Onun səhhətindəki problem barədə ətraflı məlumat verilmir. Qeyd edək ki, Səlim Müslümov Dövlət Təhlükəsizlik Xidməti tərəfindən keçirilən xüsusi əməliyyatla həbs olunub. O, Cinayət Məcəlləsinin 308.2, yəni ağır nəticələrə səbəb olan vəzifə səlahiyyətlərindən sui-istifadə, 311.3.2 və 311.3.3-cü maddələri, yəni təkrar külli miqdarda rüşvət alma ilə təqsirləndirilən şəxs qismində məsuliyyətə cəlb olunaraq barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Tovuzun Xatınlı kənd xəstəxanasının ərazisinə düşən Xatınlı, Qaraxanlı və Əlimərdanlı kəndlərində eyni it küçədə qarşısına çıxan 12 nəfəri dişləyib. İt həmin şəxslərin daha çox qol, boyun, kürək və sifət nahiyələrini dişləyərək xəsarətlər yetirib. Məlumatlara görə son 3 gündə Tovuz rayon xəstəxanasının acil şöbəsinə 20 nəfərdən çox şəxs it dişləməsi ilə müraciət edib. Onların əksəriyyətinə quduzluq əleyhinə vaksin vurularaq ambulator müalicə təyin edilib. Lakin küçə itləri Gülər adlı az yaşlı qızla Taqət adlı qadının üzünü parçaladı və vəziyyətləri ağır qiymətləndirildiyi üçün onların Tovuzdan Bakıya göndərilməsinə qərar verilib. Hazırda Gülər və Taqət adlı Tovuz sakinlərinin müalicəsi istiqamətində işlər aparılır. Hesablama Palatası tərəfindən Gənclər və İdman Nazirliyi və tabeliyində olan qurumlar tərəfindən dövlət vəsaitinin və digər dövlət əmlakının idarə olunmasının və istifadəsinin auditinin nəticələri məlum olub. Audit zamanı məlum olub ki, nazirlik tərəfindən xarici ölkələrdə təlim məşq toplantıları və müxtəlif yarışlarda, həmçinin Tokyo 2020 Olimpiya oyunlarında iştirakla bağlı, eləcə də müvafiq müraciətlər əsasında federasiyalara ayrılmış vəsaitlər üzərində inzibatçılıq demək olar ki, tətbiq edilməyib, vəsaitlərin istifadəsi ilə bağlı hesabatlılıq təmin olunmayıb. Belə ki, bağlanmış müqavilələr çərçivəsində federasiyalar tərəfindən təsdiq edici və əsaslandırıcı sənədlər bəzi hallarda ümumiyyətlə təqdim olunmayıb, bir sıra hallarda düzgün tərtib edilməyib, bəzi hallarda isə təqdim edilmiş sənədlər əsaslı olmayıb. Qeyd edilənlər eyni zamanda Nazirliyin debitor borclarının da məbləğinin artımına təsir göstərib. Olimpiya və idman komplekslərinin daxil olmalarla bağlı istifadə imkanlarının tam və düzgün reallaşdırılmaması, eləcə də icarə haqlarının aşağı səviyyədə müəyyənləşməsi, əlavə gəlirlərin əldə edilməsi imkanlarının məhdudlaşdırmaqla idman komplekslərinin fəaliyyətinin əsasən dövlət büdcəsindən ayrılmış vəsait hesabına təmin edilməsinə səbəb olub. Gənclər siyasətinin həyata keçirilməsi məqsədi ilə müxtəlif mövzular üzrə layihələrin və tədbirlərin icrası zamanı ilin sonuna istifadə edilməmiş vəsaitin dövlət büdcəsinə geri qaytarılmaması məqsədi ilə avans məbləği ilə bağlı tələblərə əməl edilməyib, müqavilə şərtlərinin dəyişdirilməsinə yol verilib, layihələrin və tədbirlərin həyata keçirilməsinə hazırlıq prosesində tələblərin düzgün müəyyənləşdirilməməsi, eləcə də mövcud potensialların dəyərləndirilməməsi əlavə vəsait istifadəsinə şərait yaradıb, bir neçə halda düzgün iddiaçının seçilməməsi layihələr üzrə öhdəliklərin üçüncü tərəfə ötürülməsinə səbəb olub. Nazirlik tərəfindən ictimai birliklər arasında qrant müsabiqələrinin mövzusu olan məsələlərin satın alma müqavilələri vasitəsilə icra edilməsi, o cümlədən ictimai birliklərlə də belə müqavilələr bağlanılması hallarına yol verilib. Azərbaycan Respublikasının 2021-ci il dövlət büdcəsinin icrasına dair illik hesabatında yer alıb ki, xarici ölkələrdə fəaliyyət göstərən 73 diplomatik nümayəndəlik və konsulluqların saxlanılması və digər xərcləri üçün 125,9 milyon manat vəsait xərclənib. Əlavə olaraq hesabatda qeyd edilir ki, Azərbaycan Respublikasının xaricdəki ticarət nümayəndəliklərinin saxlanılması üçün 2,8 milyon manat məbləğində vəsait yönəldilib. İyunun
2014-dən Flyvon Armenia İravan Antalya İravan marşrutu üzrə birbaşa qeyri müntəzəm reyslərə başlayır. Bu barədə aviadaşıyıcının yaydığı məlumatda bildirilir. Qeyd olunur ki, uçuşlar həftədə 2 dəfə çərşənbə axşamı və cümə günləri yerinə yetiriləcək. Biletlərin qiyməti 110 avrodan başlayır. Qeyd edək ki, aviaşirkət İravan İstanbul İravan reyslərini yerinə yetirməkdə davam edir. Bundan əvvəl Türkiyənin aviasiya rəsmiləri Flyvon Armeniyanın Avropa ölkələrinə uçuşlar üçün onun hava məkanına keçməsinə icazə verməmişdi. Nəticədə iyunun 10-nədək İravan Lyon İravan və İravan Paris İravan marşrutları üzrə uçuşlar təxirə salınıb. Ukrayna Prezident Ofisinin rəhbəri Mikhail Padalyak yerli media açıqlamasında deyib ki, Ukrayna müharibənin final və daha qanlı mərhələsinə daxil olur. Bu mərhələdə əsas diqqət Donetsk və Luganskda daxil olmaqla ölkənin Rusiya işğalından tam azad edilməsinə yönələcək. Rusiya qüvvələri Ukraynanın tam işğalı planından imtina edərək artıq ələ keçirdikləri əraziləri saxlamaq üçün mövqe müharibəsinə keçirlər. Müharibənin bu mərhələsi əks hücum mərhələsi adlandırılacaq və çətin keçəcək. Meymun çiçəyi xəstəliyinə 80-ə yaxın yoluxma halı təsdiqlənib. Bu barədə Ümumi Dünya Səhiyyə Təşkilatı Twitter hesabında məlumat verib. Bildirilib ki, daha 50-yə yaxın yoluxma halı barədə araşdırma aparılır. Son vaxtlar bu xəstəlik onun üçün ənənəvi olmayan 11 ölkədə qeydə alınıb. Qeyd edək ki, təbib hazırda bir neçə ölkədə yoluxma faktı aşkarlanmış meymun çiçəyinin çiçək xəstəliyinin bir növü olduğunu, insandan insana yoluxma faktının daha az olduğunu bildirib. Taylandın paytaxtı Bangkokda Asiya Sakit Okean İqtisadi Əməkdaşlıq Forumunun samiti keçirilib. Ümumilikdə 21 ölkənin iştirak etdiyi samitin gündəliyinə COVID-19-dan sonrakı dövrdə ticarət və investisiyaların təşviqi, xüsusilə də regionda azad ticarət aparan yollar daxildir. Bundan başqa müzakirəsi aparılan məsələlər arasında ərzaq təhlükəsizliyi, yüksək enerji qiymətləri və turizmin bərpası da var. Qeyd edək ki, samitdə Rusiyanın İqtisadi İnkişaf Naziri Maksim Reşdenkov çıxışa başlayan zaman Yaponiya, Amerika Birləşmiş Ştatları, Avstraliya, Kanada və Yeni Zelandiyanı təmsil edən nazirlər salonu tərk ediblər. Bildirilib ki, nazirlər Rusiyanın Ukraynaya hücumlarına etiraz olaraq belə bir addım atıblar. Gazprom'un rəsmi məlumatında deyilir ki, Gazprom Finlandiyanın Gazprom şirkətini mayın 21-dən etibarən qaz təchizatının dayandırılması barədə xəbərdar edib. Finlandiyaya qaz çatışmazlığını Estoniyadan gələn Baltic Connector qaz kəməri ilə kompensasiya etmək niyyətindədir. Gazprom Rusiyanın tələbi ilə qazın rubulla ödənilməsinə keçməkdən imtina edib və arbitrajda buna etiraz etmək niyyətindədir. Finlandiyanın Rusiyadan ixal etdiyi qaz ölkənin enerji istehlakının yalnız 5%-ni təşkil edir. Rusiya dost olmayan ölkələrdə aprelin 1-dən əvvəllər bağlanmış müqavilələrə görə ödənişlərin rubulla aparılmasını tələb edib. Bolqarıstan və Polşa artıq təklif olunan sxem üzrə qazın pulunu ödəməkdən imtina edib, bundan sonra bu ölkələrə tədarük dayandırılıb. Rusiya hökumətinin məlumatına görə isə, Rusiya qazını ixal edən şirkətlərin təxminən yarısı artıq qazın pulunu rubulla ödəmək üçün Gazprom Bankda hesab açıb. Rusiyanın Avropa ölkələrinə qaz satışından əldə etdiyi gəlir 2022-ci ilin sonuna kimi 100 milyard dollar proqnozlaşdırılır. Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden Ukraynaya 40 milyard dollarlıq yardım paketini imzalayıb. Məlumatı Ağ Ev təsdiqləyib. Xəbərə görə qanun layihəsi prezident Joe Biden Vaşinqtondan Cənubi Koreyaya yola düşdükdən bir neçə saat sonra Senatda qəbul edildiyindən imzalanması üçün təyyarə ilə Seula göndərilib. Joe Bidenin yardım paketini şənbə günü səhər saatlarında kameralardan kənar imzaladığı bildirilib. Mayın 22-sində ölkədə havanın temperaturu 29 dərəcəyə dək artacaq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, əsasən yağmursuz keçəcək. Mülayim cənub-qərb küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 12-15 dərəcə isti, gündüz 19-23 dərəcə isti olacaq. Bakıda gecə 13-15 dərəcə isti, gündüz 21-23 dərəcə isti olacaq. Atmosfer təzyiqi 762 mm civə sütunundan 754 mm civə sütununa inəcək. Nisbi rütubət 65-75% olacaq. Azərbaycanın rayonlarında əsasən yağmursuz səhər saatlarında duman olacaq. Qərb küləyi bəzi yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 9-14 dərəcə isti, gündüz 24-29 dərəcə isti, dağlarda gecə 5 dərəcə isti, gündüz 11-16 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.